Mənim ölkəmdə şəhidə leş deyirlər. Mənim ölkəmdə şəhid atasına leş atası deyirlər. Mən ölkədə yaşamıram. Almaniya, Bavariya torpaqları. Keçmiş hərbiçi olmuşam. Mənim şəhidim mənim silahdaşımdır. 14'e yaxın şəhid gedib çiynimdə. Azərbaycanda yaşayan Azərbaycanlılara, kişi stoykalı kişilərə səslənirəm. Mənim silahdaş qazilərimə, veteranlara, bayaviklərə, bayitlərə səslənirəm. Ala mujiklər bir dənə qalxın da ayağa. Əlilliyimiz, veteranskimiz 2 gün gec vurulanda sosial müdafiə fondunun qoyuruq bilet, Don Kixot kimi partladırıq. Qalxaqın da ayağa. Bu peysərin qadın biri, bircə nəyin bilet, o itlə pişiyin tütməşməsindən əmələ gələn bu qanı xarab vələdizinə, bu bazlıqdan əmələ gəlmiş. Şəhid atasının kiməsə 500 manat verəcəyi olub, 500 manat alacağı olub. Həmin bunlarla birləşiblər, şəhid atalarını təhqir ediblər. Şəhid Hələ Gözəlovun oğlu şəhidinə leş deyiblər. Sən leş atasısan, sənin şəhidin mənim üçün leşdir deyiblər. O, vicdanınız olsun ala. Vəlizarın var yoxunu söysəydilər, Vəlizarın öləllərini söysəydilər, ayağa qalxardınız ala. Beşiyana nə vaxta qədər bu boğazımıza qədər qışqıraq? Nə vaxta qədər bilet alaq əlimizə düşək bunun canına? Bakı şəhər baş polis idarəsinə səslənirəm. Azərbaycan polisinə səslənirəm. Ölkə reistri üzrə Azərbaycan polisindən 14 şəhid ailəsi var. Hansı ki Azərbaycan polisi 14 ailə şəhid ailəsidir. Bugünkü gündə Azərbaycan polisi. Həmin o şəhid ailəsi olan Azərbaycan polislərinə səslənirəm. Bu bizbanı məhv eləyin. Bu bizbanın haqqında tədbir görürsün. Mən Almaniyada qala mənə ləzzət eləmir, ala mənim ölkəmdə şəhid söylür, şəhid atası söylür. O şəhid atası aman zaman oğlunu torpağın altına verdi. Amma mən varam ha. O şəhidin atasının oğlu mənəm ha. Var yoxluğunuzu sikərəm qəhbə bağları. Avropa İnsan Haqları Məhkəməsinin qarşısıdır. Burada maşallah olsun pis etikan qabağı eləmişəm. Həftə içərisində Bakı şəhər baş polis idarəsi üzümü sizə tuturam. Hansı ki şəhid ailəsi olan Azərbaycan polislərinə tuturam. Bu qəhbənin balasının haqqında tədbir görülməsə, bu həftə içərisində mən bu məhkəmənin girişinin qabağında boynuma poster keçəcəm ki, ölkəmdə şəhid söyülür, baxan yoxdur. Aclıq aksiyası eləyəcəm. Aclıq aksiyası eləyəcəm. Amma birinci onun var yoxunu sikəcəm, sonra eləyəcəm. O qəhbələr sizi götürüb şişib ala şəhid atasından eləçə söz deyirsiniz, şəhid elə söz deyirsiniz. Ceyhun sənin də var yoxunu sikim, şəhid atası borclu olanların da var yoxunu sikim. Qəhbə bağları, şəhid atasının sizə borcu var demə ortaya qoyub onu söyməlisiniz. Şəhid atasının hər kimə borcu varsa onun nəslindəki qız tayfaları sikim. Avropa Məhkəməsinin qabağından deyirəm. Amma polis